burada evveler dəfn olunan insanların, şəhidlərimizin sayı az idi, amma böyük əksəriyyəti kənar yerlərdə dəfn olmuşdu. Amma şəhidlər xiyabanı kimi gəlirdik bura, şəhidlərin hamısını eyni zamanda şəkillərini, qəbirlərini görə bilmirdik. Artıq Tovuzda olan bütün şəhidlərin hamısını burada cəmləyiblər. Özləri olanlar, rəhmətliklər buradadır. Olmayanların şəkillərini, doğum tarixlərini vururlar. Artıq fəxr edirik ki, rayonumuzun bütün şəhidlərinin hamısı burada təmsil olunub və onları rahat ziyarət edə bilirik. Bu eyni zamanda bizim gənclər üçün bir müqəddəs yerdir. Tez-tez şəhidlər xiyabanına baş çəkirlər. Buradakı gül çiçəklərdən də bəlli olur ki, buraya ziyarətçilər olduqca çoxdur. Bu abidə kompleksini yaradan, burada fəaliyyət göstərən, burada çalışan hər bir vətəndaşa öz adımdan təşəkkür edirəm. Və bütün şəhid ailələr, valideynləri qarşısında baş əyirəm. Onlara ömür boyu nə qədər ki canımızda can var minnətdarıq. Bizim rayonumuza gələn qonaqlarımız, başqa rayonlardan, başqa ölkələrdən gələnlər artıq burada bütün şəhidlərimiz cəm şəkildə şəkilləri yerləşdirdiyi üçün ziyarət edirlər. Müəyyən şəhidlərimiz başqa bir kətlərdə yerləşdiklərinə görə müəyyən problemlər olduğuna görə orada ziyarət edə bilmədiyimiz üçün biz azından burada onların şəkillərini ziyarət edib olan ruhlarına dua oxuyuruq. Bugünkü gün gənclərimiz bura ziyarət edirlər, valideynlər tərəfindən, müəllimlər tərəfindən və bunları fəxrlə onlara aşılayırlar ki, bax bu gördüyünüz şəxslər unudulmamalıdır, şəhidlər unudulmamalıdır. Bunlardan biz fəxr etməliyik.